Əz-Zəlzələ, Zəlzələ surəsi. Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. İzə zülzilətil ardu zilzələhə. Yer titriyib lərziyə gələcəyi zaman. Və əxrəcətil ardu əthqaləhə. Yer öz yükünü bayra atacağı. Və qaləl insanu mə ləhə. Və insan ona nə olub deyəcəyi zaman. Yevməizin tuhaddisu əxbarəhə. Həmin gün yer öz əhvalatlarını danışacaqdır. Biənnə rabbəkə əvhə ləhə. Çünki Rəbbin ona vəhy edəcəkdir. Yevməizin yasdurun-nasu əştətən liyurav ə'maləhum. O gün insanlar əməllərinin onlara göstərilməsi üçün dəstə-dəstə gələcəklər. Fəmən yə'məl misqalə zərrətin xeyrən yərəh. Zərrə qədər yaxşılıq edən əvəzini alacaqdır. Və mən yə'məl misqalə zərrətin şərrən yərəh. Zərrə qədər pislik edən də əvəzini alacaqdır.